uşaqlar da var. Firuzə Nəsibli verilişimizə qardaşı Təhmasiblə gəlir. Bu uşaqlar haqqında tanışıq üçün deyim ki, hər ikisi dərs əlaçısıdır. Nağıl, şiir, dastan mütaliəsini çox sevirlər. Firuzənin bu yaxınlarda Bizi Vətən Yaşadır adlı şiir və hekayələr kitabı da işıq üzü görür. Firuzə özü bayatı da düzüb qoşur. Ondan sonra hekayələr də, nağıllar da. Bacı qardaş bir-birinə tapmaca söyləməyə də çox xoşlayırlar. İndi sözü verəcəm bu uşaqlara. Özlərini görək necə tərcüm eləyəcəklər. Sonra Firuzə Koroğlu dastanından Koroğlu ilə Aşıqçınının görüşü hekayətini danışacaq. Dastandan sonra bir tapmaca yarışları da olacaq. Elə ona görə də qulağınız məndə olsun. Sabahınız xeyir olsun. Mənim adım Firuzə, soyadım Nəsiblidir. 10 yaşım var. Mən Suraxanı rayonu 275 saylı orta məktəbi 6-7 sinifində oxuyuram. Sabahınız xeyir olsun. Mənim adım Təhmasib, soyadım Nəsibli. Mənim 12 yaşım var. Suraxanı rayonu 275 saylı orta məktəbdə oxuyuram. Ay uşaqlar, bax, sözümü ondan başladım ki, yaxşı istirahəti nədə görürsünüz və istirahətin o növləri haqqında nə deyərdir? İstirahətin növləri haqqında onu deyim ki, gəzmək, yaxşı kompüter oyunları oynamaq, həyətə düşüb futbol oynamaq, oyun oynamaq. Çox yaxşıdır. Bəyənirsən hamısını? Mən ən çox gəzməyi xoşlayıram. Təhmasib necə xoşlayır? İstirahəti növləri haqqında onu deyim ki, mən həyətə düşəndə futbol oynamağı, sonra evdə kitab oxumağı, ən yaxşı istirahət bilirəm. Ay uşaqlar, bax mən bilirəm ki, siz kitab oxumağı xoşlayırsınız. Arada idmanla da məşğul olursunuz. Hələ arada yaradıcılığınız da var. Bax, şəkillər gətirmişsiniz. Çox gözəl, qəşəng şəkillər çəkirsiniz. Ondan sonra bədii ədəbiyyat oxuyursunuz. Nə oxumağı lap çox xoşlayırsınız? Folklor oxumağı xoşlayırsınız? Dastan, nağıl oxumağı, yoxsa şeir oxumağı xoşlayırsınız? Yoxsa daha çox futbol oynamağı? Məsəl ki, Təhmasib belə deyir ki, futbol oynamaqdan çox xoşu gəlir. Buyur, Təhmasib. Mənim şeir oxumaq xoşuma gəlir, dastan oxumaq xoşuma gəlir. Və dərs vaxtı sən bunlara vaxtın çatmırdı, amma indi? Bəli, vaxtım. İndi vaxtın var. Mən şeir oxumağı, nağıl, hekayə, dastanlar oxumağı çox xoşlayıram. Lakin mən dərs vaxtı arada bir bu işlərlə məşğul olurdum, amma indi vaxtım çoxdur. Nəsə dastanı ən çox oxuyursan? Ən çox Koroğlu dastanı oxuyuram. Bəs sən Təhnasi? Mən də Koroğlu dastanını oxuyuram. Buyur, Firuzə. Günlərin birində Koroğlu yenə də qıratı minib gədi kəsmişdi. Bir də baxdı ki, budur, bir karvan gəlir. Koroğlu gözlədi ki, karvan gəlib çatsın. Karvan gəlib çatdıqdan sonra Koroğlu bir nərə çəkib atı dağdan aşağıya buraxdı. O karvanı saxlatdı. Deyirlər ki, Koroğlu hər karvanı soyub dağıtmazdı. Qabaq yollardan baş xərac istərdi. Bu karvanı da qabağını kəsib bac istədi. Bədirganbaşı onun qabağında dayanan adamın dillərdə dastan olan boz Koroğlu olduğunu bilməmişdi. O, bac vermək istəmədi. Koroğlu dəli kimi coşdu. Əvvəl Misri qılınca əl atmaq istədi. Sonra lənət şeytanı deyib, üç telini sadır döşünə basır, görək nə dedi. Gəl sənə söyləyim, bədirganbaşı. Gəlmişəm mən səndən, bacalam, gedəm. Dağdan gəsləri, tökən malını, gəlmişəm mən səndən, öc alam gedən. Polat şişlərinlə əzər başını, axıdan gözünün qanlı yaşını, didayilən ölçəm al qumaşını, nağdın da olmasa, veç alam gedən. Koroğluyam, səs qayadan atırlam, harada dava olsa, orada tapırlam. Ac qurt kimi cümlənizə təpirlən, ortadan olmazsa, uc alam gedən. Bədirganbaşı bunun Koroğlu olduğuna inanmamışdı. O eşitmişdi ki, Koroğlunun 7777 dərsi var ki, onlar düşmə görəndə şirə pələngə dönürlər. Koroğlu Bədirganbaşına dedi, Bədirganbaşı, mən səninlə dalga eləmək istəmirdim. İndi ki, bac vermədin, öz xoşunla dala-dalarsız çarpanı kəndi belə çək. Bədirganbaşı özünü elə göstərdi ki, güya razıdır. Çarvanı kəndi belə çəkir. Amma hilə yolu ilə döyüşçülərinə hüm verir ki, Koroğlunu vursunlar. Yaraqlı tacirlər Koroğluya hücum edirlər. Koroğlu bir vuruşda onları hamısını yerə sərir. Sonra
dəlilərini çağırır. Dəlilər gəlirlər və karvandakı bütün yükləri aşağı indirirlər. Koroğlunun gözü bir sandığa sataşdı. O, dəlilərinə birini dedi ki, bu sandığı açın. Sandığı açdıqda, sandığın içində qoca bir kişi çıxdı. Sən demə, bu sandığı açan kimi bəzirgan başı yerə yıxılmışdı. Onun üzünə su tilədilər ki, özünə gəlsin. Bəzirgan başı özünə gəldi. Koroğlu ondan soruşdu, bu nəsirdir? Koroğluya cavab olaraq bəzirgan başı belə dedi. Mən sənə artıq sirrimi deyə bilərəm. Bu mənim aşığımdır. Adı da Aşıq Cünurdur. O mənim yanımda qalandan bəri xəzinəm doludur. Və var dövlətimiz həddi hüdudu aşıbdır. Onu sandıqda gizlətdir ki, mən ölsəm də qoyub qalsın. Koroğlu istəyirdi ki, Aşıq Cünur yanında qalsın. Lakin bir tərəfdən də istəmədi ki, Aşıq Cünurunu dəzirgən başından ayırsın. Bir də gördü ki, Aşıq Cünur onun dizləri altında çöküb belə deyib. Ay Koroğlu, mən səni nə vaxtdandır axtarırdım. İndi isə mən səni tapdım. Mən sənin yanında qalmaq istəyirəm. Ömrümün laf axır günləcə sənin aşığın olmaq istəyirəm. Deyirlər ki, Aşıq Cünur həmişə şəhərləri, kəndləri, obaları, oymaqları gəzib dolanardı. Harada bir igid, halal anıq südəlmiş oğlan görsə, gəlib Koroğluya xəbər verərdi. Beləliklə də Çərliberdi igidlərin sayı çoxalardı. Aysa, o sənə bu Koroğlu dastanından bir parça idi. Aşıq Cünurla, deməli, Koroğlunun görüşü idi. Amma bu uşaqlar, onu da deyim ki, tapmaca söyləməyə də çox xoşlayırlar. Və yenə də istəyirəm ki, bunları söhbətə çəkin, bildiyi tapmacalardan bir-birlərinə desinlər. Ay uşaqlar, sözün əvvəlində istəyirəm deyəm ki, bax tapmacanı əgər Firuzə söylüyorsə, axıda desin ki, açmasını təhmasib tapsın. Təhmasib söylüyorsə, açmasını Firuzə tapsın. Buyurun görək. Görür dünyanı, görmür arxanı. Açması. Göz. Bir yuvada iki toyuq, biri isti, biri soyuq. Açması. Açması yay və qış. Qar kimi azdır, su kimi axdı. Açması nədir? Firuzə. Açması. Süd. Adamdan atı, dəmirdən qatı. Adam əhləti, tanrı qüdrəti. Açması. Tüfəng. Ağa nəzərdir, ağa nəzər, başında budaqlar gəzər. Açması. Maram. Ay, sağ olun uşaqlar. Çox sağ olun, təşəkkür edirəm. Thank you.